أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد صلى الله عليه وسلم وعلى آله وصحبه أجمعين. أما بعد. Esselamu Aleyküm ve Rahmetullahi Berekatuh. Hanbali fikrini okumaya devam edirik. Bab-ül Guslin. Gusül babı. Guslun şərtləri, rükunu və onun alınmasını Hanbali fikri üzrə digər məzhəbləri qiyas etməklə oxuyacaq inşallah. Vəl-mucibu lil-gusli xurucul məniyyi. Güslü vacib edən məninin çıxmasıdır. Xurucul məniyyi dəfqən biləzzəti. Ləzzətlə məni çıxıb axarsa, qüsul vacib olur. Bundan başqası şəkildə olsa, min qeyri nəimin misal. Yəni yuxudan başqa qüsul vacib olmaz. Misal insan ağırlıq qaldırsa və ya soyuq dəysə, çıxsa, məni çıxarsa, yuyulur təkcə. Yuxuda boşalma üçün isə qüsul vacibdir. İmam Şafi rahimehullah'a görə isə, əgər məni çıxırsa, fərq etməz. O zaman qüsul vacibdir. İmam Əhməd və İmam Məlikə görə isə, yəni şəhvət yoxdursa, ləzzətli olmayıbsa, qüsul vacib olmaz. Əl-quslu əl-mə'u əlləzi yuqtəsilu bihi. Qüsul, yəni su, o şey ki, onu yuyur, yəni bir başqa şeyi yuyur. Ümumiyyətlə, yəni qüsul yuyunmaq deməkdir. Yəni bunun həm lüğəti, həm şəri mənası budur. İndi biz bunu inşallah öyrənəcəyik. İndi inşallah o biraz əvvəl zikr etdiyimiz şey ki var, şəhvətlə olmadan əgər məni çıxırsa, liməradi əv bərdi la ən şəhvəti fələ qusli fihi. Və hədə qavlu Əbu Hanifə və Məlikin. Yəni əgər şəhvət yoxdursa, şəhvət olmadan, xəstəlikdən dolayı və yaxud da soyuqdan dolayı məni çıxırsa, o zaman problem yoxdur, yəni qüsul alınmır. Və qalə Şafi'u, İmam Şafi isə deyir ki, və yəcibu bihil quslu, fərq etməz, qüsul alınmalıdır. Lakin Həmbəllər isə deyir ki, vəsəfəl məniyyə əl-mu'cibu li qusli bi kəvnihi əbiyyədə qalidən. Qüslun vacibliyi üçün axması, yəni məninin axması ağ şəkildə və qatı bir şəkildə, yəni çoxlu olması onun qüslün vacibliyinə gərəkdirir. Həmçinin Həmbəllər Əli radiyallahu anhunun qövlünü zikr edirlər ki, Əli radiyallahu anhu deyir ki, kuntu raculan məzzəən. Mən çoxlu məzi olan bir kişiydim və bir gün o öz sahabəsini Miqdad bin Əsvad radiyallahu anhuya əmr edir ki, o Allah Resulü sallallahu aleyhi və səlləmin yanına getsin və bu məsələni ondan soruşsun. Və o Allah Resulü sallallahu aleyhi və səlləmin yanına gedir və soruşur ki, bir kişi var və onda tez-tez məzi çıxır. O, bunun üçün nə etsin? Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, yuyunsun, yəni o hissəsini yuysun və dəstəmaz alsın. İmam Əhməd isə bu görüşlə bağlı iki fikir bildirmişdi. Və məşhur görüşü də odur ki, və şəhvət hissi olmadan, yəni bu istər yuxuda olsun, istərsə cinsi əlaqədə olsun, bunlar istisna, əgər məni çıxırsa, bu zaman qüsul almaq lazım deyil. Fəin əhəssə bintiqalil məniyyi əndə şəhvəti fəəmsəkə zəkəruhu fələm yəxrucu fələ quslu aleyhi. Və əgər hiss edir ki, məni çıxır şəhvətləndiyi zaman və o öz zəkərini tutursa ki, məni oradan çıxmasın, ona qüsul alınmır. Bu kimin görüşüdür? Bu İmam Əhmədin bir görüşüdür, əvvəlki görüşüdür. Lakin vəl-məşhur an Əhmədu vücubul quslu. Lakin İmam Əhmədin məşhur görüşü odur ki, qüsul alınmalıdır. Həmbəllər həmçinin deyir ki, çünki məni çıxırdı, o onu saxladı və qarşısını aldı. Və uhibbu ən yaxtəsilə, yəni onun üçün qüsul almaq daha seviləndir. Həmçinin qalə Əhməd rahimehullah
فالرجل يجامع ولم ينزل ويغتسل ثم يخرج منه المني. Deyir bir kişi qadını ilə yaxınlıq edir və ondan heç bir şey çıxmır. Yəni məni çıxmır və o qüsl alır. Sonra isə ondan məni çıxır. İmam Əhməd rahimehullah deyir ki, aleyhil quslu. Yəni onun üzərində qüsl almaq vacibdir. Və su'ilə an raculu ra'a fil manami annahu yujami'u fastayqadu falam yecid şey'an. Deyir bir kişi yuxuda görür ki, o yaxınlıq edir. Sonra oyanır, görür ki, onda heç bir şey yoxdur. Fələmmə məşə xaraca minhul məniyyu. Və o gəzdiyi zaman hiss edir ki, görür ki, onda artıq məni çıxır. İmam Əhməd deyir ki, yaxtəsilu, o qüsl alsın. Sonra burada soruşulur ki, əgər insan yuxuda şəhvətlənirsə və yaxud da yuxuda yaxınlıq etdiyini görüb və ondan məni çıxırsa və yaxud da nə çıxdığını bilmirsə, o zaman İmam Əhməd deyir ki, İdə vəcədə billətin ixtəsələ. Əgər o görsə ki, onda nəm var və yaxud da bir başqa, bununla bağlı bir başqa məsələ var fiqdə. Əgər insan görür ki, onda o heç bir şey hiss etmir və sonra qüslünün pozulmadığını zənn edir və bu şəkildə də namaz qılır. Sonra o paltarında görür ki, onun paltarında məni var, quruyubdur. Səhabələrin bəziləri necə etmişdirsə, o cürünə etsin və o getsin, oranı təmizləsin, həm paltarını, həm də qüsl alsın. Li'annə Umar və Osman iqtəsələ hinə rəayəhu fi təvbihimə. Çünki Ömər və Osman radiyallahu anhuma, onlar o zaman ki, paltarlarında gördülər, onlar qüsl aldılar. Və burada deyir, və yu'idus salati. Və namazlarını təzələdilər. Və qüslu gərəkdirən şərtlərdən də biri odur ki, kişi öz qadını ilə yaxınlıq edirsə, yəni cinsi əlaqədə olursa, fə in kənəl vati'u əv məvtu'u, yəni əgər yaxınlıq cinsi əlaqə edən və edilən, və İmam Əhməd bununla bağlı deyir ki, yecibu aleyhiməl quslu, bunların hər ikisinə qüsul vacibdir. Yəni, hətta hər ikisindən məni çıxmasa belə, təqibu həşəfətin, yəni kişinin cinsiyyət orqanının ön hissəsi, baş hissəsi daxil olduqda belə qüslu gərəkdirir hər ikisinə. Bir başqa qüslu gərəkdirən məsələ isə və idə əsləməl kəfiru, əgər kafir İslamı qəbul edərsə. Və cümlətuhu ənəl kəfirə idə əsləmə vəcəbə aleyhil quslu səvəun kənə əsliyən əv murtəddən. Əgər kafir İslamı qəbul edirsə, onun üzərinə vacibdir ki, o qüsl alsın. Bu, istər əsli kafir olsun, istərsə mürtəd. İxtəsələ qablə İslamihi əv qablə yaxtəsil. Vücidə minhu fi zəməni küfrihi mə yucibul quslə əv ləm yucəd. Və hədə məzhəbul Məlik və Əbu Səbr və İbn Munzir. Yəni, İmam Məlikə görə ümumiyyətlə bu, kafirin üzərinə qüsl almaq vacib deyil, yalnız müstəhəbdir. İmam Şafiyə görə isə فَعَلَيْهِ الْغُسْلُ إِذَا أَسْلَمَ سَوَاءٌ كَانَ قَدْ اِقْتَسَلَ فِي زَمَانِ كُفْرِهِ أَوْ لَمْ يَغْتَسِلُ. Yəni, fərq etməz. Yəni, istər o küfr zamanı qüsl alıbsa, ya istərsə almayıbsa, ya o İslam'a gəldisə, onun üzərinə fərzdir ki, o insan yenidən qüsl alsın. Çünki müşriklər, Məkkə müşrikləri də həmçinin, onlar kafir olsalar belə, onlar şirk etsələr belə, onlar qüsl alardılar. Bizim günümüzün müşriklərindən fərqli olaraq. İmam Əbu Hanifəyə görə isə qüsl vacib deyil. Yəni, kafir İslamı qəbul etsə, ona görə qüsl vacib deyil. İmam Əhməd və İmam Şafiyə görə isə kafir İslamı qəbul etsə, onun üzərinə qüsl vacibdir. Yecibul quslu min quslil meyyid. Meyyid yuyananın üzərinə qüsl almaq vacibdir. Bu görüşdə Əl-Həsən və Nəxai, İmam Şafi və İshaq və Əbu Thawra və İbn Munzir, Əbu Hureyra və Ali radiyallahu anhudan nəql edirlər ki, meyyid yuyan insan qüsl almalıdır.
Çünki deyirlər ki, Əli radiyallahu anhu ona Allah Rəsulu sallallahu aleyhi və səlləm əmr etdi ki, əmərə Aliyyən ən yəxtəsilə ləmmə qassələ əbəhu. Əli radiyallahu anhuya əmr etdi ki, Allah Rəsulu sallallahu aleyhi və səlləm atasını yuyarkən o da qüsul alsın, yəni yuduqdan sonra o da qüsul alsın. Lakin İmam Əhməd rahimehullah burada deyir ki, vücubul guslu alə mən qassələl meyyitəl kafir. Yəni, burada qüslün vacibliyi o zaman olur ki, kafiri yuyarkən olur. Həmbəlilər isə ümumiyyətlə deyirlər ki, bu sübut deyil. Yəni, buna aid sübut yoxdur. Meyit yuduqdan sonra qüsul alınsın və bu da vacib olsun. Bunun vacibliyinə aid sübut yoxdur. Bir başqa görüş isə yəcibul guslu min guslil kafiril hayy. Əgər kafir, diri kafiri yuyursansa, o zaman qüsul vacib olar. Bu məsələdə ümumiyyətlə ixtilaf var. Bu məsələ ilə bağlı ümumiyyətlə İbn-i Munzir rahimehullah deyir ki, Hadithu Ali radiyallahu anhu fəqalə Əbu İshaq leysə fihi ennəhu qassələ Əbə Talibin. Yəni, o deyir ki, Ali radiyallahu anhu haqqında o gələn o hədisə gəldikdə isə Allah Rəsulü əmr etməmişdi ki, ged onu yu. O əmr etmişdi ki, ged onu bastır. Və buna görə də racih görüş belə hesab olunur ki, baxmayaraq ki, cümhur alimlərdən əksəriyyəti deyib ki, meyit yumaq qüslü pozur. Belə hesab olunur ki, meyit yumaq qüslü pozmur. Vəl-hayidu vəl-cunubu vəl-müşriku İzə qasamu əydiyəhum fil-mə'i fəhuvə tahirun. Heyzli qadın, cünublu kişi və müşrik əgər əllərini suya batırırsa, o su təmiz sayılır. Çünki Allah Rəsulü sallallahu aleyhi və səlləmdən hədis var ki, deyir ki, yəşrabu min su'ri Aişətə və hiyə hayidun. Ayşə içdiyi sudan və heyzli olduğu halda mən də içmişəm. Və la yətəvəddəur rəculu bifadli tuhurul mər'əti izə xalət bilmə'i. Və kişi qadının təmizləndiyi bir su ilə dəstəmaz alması caiz deyil. İmam Əhməd isə deyir ki, və əmmə izə kənə cəmiən fələ bəs. Əgər ikisi bir yerdə yuyunubsa, o zaman problem deyil. Lakin qadına isə, əgər kişi o su ilə yuyunubsa, qadına isə o sudan dəstəmaz almaq caizdir. Qüsul almağın şəkli. Və izə əcnəbə qasələ mə bihi min ədən. Əgər cənabət olunubsa, əziyyət verilən şey yuyulur. Və təvəddəə vudu'uhu lis-salati. Və namazdakı dəstəmaz kimi, namaz dəstəmazı kimi dəstəmaz alınır. Summa əfrəqə alə rasihi thələtən. Sonra başa 3 dəfə su tökülür. Yərvi usulü şi'ri. Saçın dibinə su verməklə. Summa yufidul məə alə sairi cəsədihi. Sonra isə bol su ilə bədənin digər hissəsini yumaq. Və li guslül cənabəti sifatani. Cənabət qüslünün 2 sifəti var. Yəni 2 cürəsi var. Sifətu iczai və sifətu kamil. Kamil olan sifəti, tam şəkildə olan və yetərli olan. Yəni buna həmçinin muczi'u, kafi olan da deyilir. Əl-kamilu yəti fihi bi əşərati əşyəən. Kamil olan qüsul 10 cürə olur, 10 şeylə olur. Birincisi, ən-niyyət, niyyətdir. İkincisi, və-təsmiyyət və bismillahdir. Üçüncüsü, qasli biyədihi thələtən. Əlləri 3 dəfə yumaqdır. Dördüncüsü, və qasli mə bihi min ədən. Ona əziyyət verən şey, yəni onun məni çıxan yeri harada varsa, o hissələri təmizləmək. Beşincisi, vəl-vudu'u və dəstəmaz almaq. Altıncısı, və yuhsi alə rasihi thələtən. Başı 3 dəfə yumaq, yəni saçı. Yərvi bihə usulü şi'ri. Yəni saçı dibinə suyu hopturmaqla bərabər. Və yedincisi, və yufidul məə alə sairi cəsədihi. Və bədənin digər hissələrini yumaq. Və 8-incisi, və yəbdəu bişiqqəhil əymən. Sağ tərəfdən başlamaqla. Və 9-uncusu, və yədluku bədənuhu biyədihi. Bədənini əlləri ilə sürtmək, yəni.
Və 10-cusu isə وَيَنْتَقِلُ مِنْ مَوْضِعَ غُسْلِهِ وَيَغْتَسِلُ قَدَمِهِ Çimdiyi yerdən ayrılmaq və ayaqlarını yumaqdır. Yəni bu da sonuncusu, 10-cusu oldu. Ümumiyyətlə Peyğəmbər sallallahu aleyhi və səlləm qüsulu bir sa, yəni bir sanın miqdarı təxminən 3-4 litr olan bir su ilə qüsul alardı. Dəstəmaz isə ya 3 dəfə ya 4 dəfə bir muddə, yəni stəkan kimi bir qabdan dəstəmaz alardı. Lakin İmam Əhməd isə nə deyir? İmam Əhməd bildirir ki, burada bol suyla qüsul almaq sevilən bir əməldir. O ki, qaldı bu miqdarla bağlı gələn hədislərə İmam Əhməd rahimehullah bildirir ki, ən la yakunu li təxsis fəidətun sivəu təxsisil hükmü bihi. Bu nə deməkdir? Yəni, xüsusiləşmiş bir şey hökmdə xüsusiləşmiş olmur. Yəni, bir şeydə Allah Rəsulü sallallahu aleyhi və səlləm xüsusi olaraq edibsə, bu o demək deyil ki, bu hökmdə də belədir. Yəni, bu hökmdə də tətbiq olunur. Niyə? Çünki ta ki Allah Rəsulü sallallahu aleyhi və səlləm bunu əmr etməyincə bu o deməkdir. Və bununla bağlı İmam Əhməd rahimehullah deyir ki, İnnəmə huvəl quslu leysə məshə. Yəni, həqiqətən də bu qüsuldur, çinməkdir, bu məsh etmək deyil. Tərtib, yəni qüsulda vacib deyil, yəni dəstəmazda olduğu kimi. O ki, qaldı dəstəmazın alınmağına, qüsulun əvvəlində bu sevilən bir əməldir. Yəni ki, İmam Əhməd buna deyir ki, Əhəbbu iləyyə ən yəxtəsilihumə bə'dəl vudu. Yəni, dəstəmazdan sonra qüsul almaq sevilən bir əməldir. Lakin günümüzdə isə müasir alimlər isə ümumiyyətlə deyir ki, əgər duşun altında çimilirsə və həmçinin qüsul alınırsa, o zaman ola bilsin ki, çimdiyin ərəfədə böl etmək istədim və s. Yaxşıca şəkildə çimilir, yuyulur qüsul niyyəti ilə və sonda da dəstəmaz alınıb çıxılır. Amma sırf cənabət qüsulu alınırsa, yəni yaxınlıq etdikdən sonra və yaxud da biraz öncə zikr etdiyimiz kimi qüsul pozan şeylər olduqdan sonra sırf qüsul almaq üçün yuyulursa, bu zaman daha yaxşı olar ki, dəstəmaz alınsın, sonra bədənin digər hissələri yuyulsun, sonra həmin yer tərk olunsun. Və lakin qüsul alındığı zaman dəstəmaz əgər alınmasa, heç bir problem deyil. Razı görüş odur ki, o qüsul, yəni dəstəmazı əvəz edir. Çünki alimlər deyir ki, və in kuntum cunuban fatahharu. Əgər cünub oldunuzsa, təmizlənin. Bu da yetərlidir. Və həmçinin fiqhdə belə bir qayda da var ki, əl-əhdəsəl əsqar yudxilu fil-əkbər. Kiçik hadisə, kiçik dəstəmazı pozan, kiçik bir şey, hadisə, böyük hadisəyə daxil olur. Və həmbəllərə görə də həmçinin qüsulda da lə yəkunul quslu bil cənəbəti illə biniyyə. Yəni, niyyət olmadan qüslun vacibliyi sayılmır. O ki, qaldı bəsməliyə. Niyyət, yəni niyyət önəmlidir. O qəssələ cəmi'ul bədən və bədənin bütün hissəsi yuyulmalıdır. Fəəmmə təsmiyyətu fəhukmuhu hukmu təsmiyyəti fil-vudu'u aləmə məda. O ki, qaldı, yəni Bismillahə gəldikcə, onun hökmü dəstəmazdakı kimidir. Necə? Yəni, daxil olmadan öncə Bismillah deyirsən, unutduqda isə onu qəlbdə demək olar. Bəl hukmuhə fil-cənəbəti əxəffə. Yəni, ancaq onun hökmü daha yumuşaq şəkildədir. لأن حديث تسمية إنما تناول بصريحة الوضوء لا غيره. O ki, qaldı, yəni Bismillahla bağlı olan hədislər əsasən dəstəmazla bağlı gəlibdir. Dəstəmazdan başqa bir şeylə bağlı gəlməyibdir. Heyzli qadınlar və heyzli qadınların qüsul alması ilə bağlı isə alimlər fərqli sözlər söyləyiblər. Misal, heyzli qadın əgər heyz zamanı bitibsə və sonra o öz əri ilə yaxınlıq edibsə, o zaman İmam Şafiə, İmam Məlik və digər bəzi tabinlər deyir ki, yəxtəsilu qusleyn, 2 dəfə qüsul alır. Həmbəlilər isə deyir ki, ləm yəkun yəxtəsilu minəl cəma'i
illə guslən vahidən. Yəni Allah Resulü sallallahu aleyhi və səlləm heç vaxt qüslu cəm etməyib. Yalnız bir dəfə edibdir. Və huwa yatadammanu şey'ayn. Və o iki şeyi əhatə edir. Yəni bir qüsul hər iki hadisəni əhatə edir. Bu da doğru görüşdür. Qüsul hamamda almaq caizdir. Çünki əvvəllər hamamda alınmırdı. O ki qaldı onun almaq şəklinə, onu lüt şəkildə almaq bəyənilmir. Lakin əgər və in kana xaliyan cəzə, yəni əgər o gizlindirsə, o zaman icazəlidir. Çünki Musa əleyhissalam lüt şəkildə qüsl alıbdı, çimibdi. Və Əyyub əleyhissalam həmçinin iqtəsələ uryanən, o da həmçinin lüt şəkildə çimibdi. Lakin bunun keyfiyyəti bizə məlum deyil, bunlar mütəşabihdir. Onlar insan olmayan yerdə çimiblər. Və in sətərəhu insanun bi-thawbin fələ bəs. Yəni əgər insan övrət yerlərini örtürsə, o zaman problem yoxdur. Çünki Allah Resulü sallallahu aleyhi və səlləm çimərkən yəstətiru bi-thawbin, o örtülərdi paltarla, yəni o övrət yerini bağlayardı. Çünki Allah Resulü sallallahu aleyhi və səlləmdən hədis var ki, Allah Resulü buyurur: "Fallahu ahaqqu an yustahya minhu minan-nas." Allah insanlardan utanılmasından daha çox utanılmağa layiqdir. Və bu da təqvadandır. Qüsuldan bağlı olan babı zikr etdik. İnşallah gələn dərsdə təyəmmümü zikr edəcəyik Allahın izni ilə Həmbəli fikindən. Və salatu və selamu alə nəbiyyina Muhammedin sallallahu aleyhi və səlləm və alə alihi və səhbihi əcmain.